bugünkü mövzumuz yumurtalıqların disfunksiyası haqqındadır. Yumurtalıqların disfunksiyası deyəndə nə nəzərdə tuturuq? Yumurtalıqların fəaliyyətində, yəni funksional fəaliyyətində pozuntudur. Bu, hər hansı bir xəstəliyin adı deyildir. Bir neçə xəstəliyin, yəni ginekoloji, qadın reproduktiv sistemin xəstəliyin təzahürüdür. Yəni, bir neçə xəstəliyin əlamətləri birləşib yumurtalığın disfunksiyasına gətirib çıxarır. Ən çox bu terminlə ultrasəs müayinəsi həkimləri ilə yəni, kontaktda olan xəstələrimiz, pasiyentlərimiz rastlaşır. Bir çox diaqnozda, yəni ultrasəs həkimləri deyir ki, sizdə yumurtalıqlarda disfunksiya var. Bu nə deməkdir və nəyə gətirib çıxarır? Qorxusu nədir? Yumurtalıqların disfunksiyasını dediyim kimi, qeyd etdiyim ki, provokator amillər nəticəsində müəyyən yaş qrupları var ki, belə ki, yeniyetmə yaşda əgər yumurtalıqların funksional fəaliyyətində pozunt əmələ gəlirsə, bu disfunksiya əmələ gəlirsə, belə qızlarımızda yumenil qanamaları olur. Əgər klimaks önü yaşda təsadüf edirsə, bunlar da uşaqlıq qanaxmalarına təsadüf edir. Bunun da səbəbi dediyim kimi estrogen artıqlığıdır. Əgər döllənmə qabiliyyəti olan xanımda rast gəlirsə, əsasən yumurtalığın follikulyar aparatında olan problemlərlə özünü göstərir, yəni xroniki anovulyasiya yaradır, bunun nəticəsində də sonsuzluq əmələ gəlir. Hamiləlik dövründə də təzahür edə bilər, bunun nəticəsində isə, yəni yumurtalığın disfunksiyasının problemi nəticəsində erkən adəti düşüklər ola bilər erkən həftələrdə, eyni zamanda da xoreyan qonadotropin, yəni hamiləliyin inkişafına səbəb olan xoreyan qonadotropin, progesteron hormonunun azlığı əmələ gələ bilər. Yumurtalıqların disfunksiyasının əmələ gəlmə səbəbləri müxtəlifdir və bu səbəbləri yaradan provokator amillər də müxtəlifdir. Birincisi, əlbəttə ki, funksional hər hansı bir orqan, o cümlədən yumurtalığın fəaliyyətinin pozuntusuna səbəb hormonal disbalansdır, qadının hormonlarının miqdarında olan dəyişikliklərdir. Bu hormonlara estrogenlər əsasən aiddir, yəni estrogen hormonunun artıqlığıdır. Estrogen hormonunun artıqlığı nəticəsində ən çox hansı xanımlarda əsasən bədən çəki indeksi yüksək olan pilənmədən əziyyət çəkən xanımlarda rast gəlinir. İkincisi, yumurtalığın və artımların, yəni borularda hər hansı bir cinsi yolla keçən infeksiyalar və yaxud da ki, digər qeyri-spesifik infeksiyalar nəticəsində zədələnməsi nəticəsində yumurtalığın funksional fəaliyyəti pozulur. Funksional fəaliyyət pozulanda follikulyar aparatda zəifliyə əmələ gəlir və ovulyasiya baş vermir, yəni ovulyasiya baş vermədiyi üçün də sonsuzluq yaradılır.